yeni klinikada ilk dəfə olaraq Azərbaycanda nadir icra olunan və tibbin son nailiyyətlərindən hesab edilən TAVI kateter vasitəsilə ürək qapağının protezləşdirilməsi əməliyyatı icra edilib. Bildirilib ki, daha öncə təbibin tabeliyindəki tibb müəssisələrində mövcud olmayan bu prosedur icbari tibbi sığortanın xidmətlər zərfi daxilində ilk dəfə yeni klinikanın peşəkar ürək-damar mərkəzinin komandası tərəfindən həyata keçirilib. Yeni klinikanın ürək-damar mərkəzinin rəhbəri, tibb üzrə fəlsəfə doktoru, invasiv kardioloq Qalib İmanov tərəfindən 74 yaşlı qadın xəstə üzərində icra edilən əməliyyat uğurla başa çatıb. Stasionar müalicəsi davam edən xəstə bir neçə gün sonra ambulator müalicə üçün evə buraxılacaq. Qeyd edək ki, TAVI döş qəfəsini açmadan, heç bir kəsik aparmadan və ürəyi dayandırmadan kəskin şəkildə daralmış, aorta qapağının kateter köməyi ilə irəli çəkilən yeni bioloji qapaqla əvəz edilməsi prosedurudur. Bu əməliyyat yaşla bağlı olaraq aorta qapağının kirəclənməsi nəticəsində kritik aorta stenozu olan, yəni klapanda daralma baş verən yaşlı xəstələrdə tətbiq edilir. Xəstə üçün üstünlüyü 24-48 saat sonra evə yazılaraq normal həyatına davam etməsidir. Daha az travmatik xüsusiyyətə malik olan əməliyyat sonrası müddəti 2-3 gün təşkil edir. TAVI açıq əməliyyata uyğun olmayan xəstələr üzərində də icra oluna bilər. Özəl tibb müəssisələrində dəyəri 35-40 min AZN arasında dəyişən TAVI əməliyyatı yeni klinikada icbari tibbi sığortanın xidmətlər zərfi daxilində tam ödənişsiz icra edilir.